Müslüman için bura en müqəddəs ziyarətgahdır. Her bir Müslümanın ömür vaxtı arzusu, niyyəti olur ki, buranı ziyaret etsin. Şübhəsiz ki, hamıya bu nəsib olmur, qismət olmur. Ancaq bugün bizə bu qismət olubdur. Bizim başqa arzularımızda müstəqil Azərbaycanın bu bəladan xilas olması, Azərbaycanın torpaqlarının tamamilə işğal olmuş torpaqlarının azad olması, müharibə son qoyulması arzumuz da yerinə yetəcəkdir. Hər Allah bu arzunu, bizim bu arzumuzu yerinə yetirməyə imkan veribsə, demək o arzularımızın da yerinə yetirməsinə kömək edəcəkdir. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam, bir dəfə rəhmətli atamla, 3 dəfə isə prezident kimi. Və etdiyim duaların arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Və bir də Allah'a şükür edirəm ki, mənim dualarımı işidib, bu gücü mənə verib və biz gücümüzü səfərbər edərək bax, bu tarixi günləri yaşayırıq. Bu həqiqətən də tarixi günlər. Bəlkə də çox əsrlik Azərbaycan tarixində buna bənzər şərəfli və qürurlu günlər olmuşdur.